Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 38-39-da yerləşən hissəsinə görə ədədin tapılması mövzusunu izah etmək istəyirəm və mövzumuza keçməzdən öncə nəzərinizə çatdırmaq istərdim ki, dəyərli izləyicilərimizin çoxsaylı istəklərini nəzərə alaraq artıq kanalımda bütün siniflərin riyaziyyat dərslərini 1-ci bölmədən başlayaraq videolar şəklində çəkərək test-test kanalıma yerləşdirəcəm və yeni videolarımda artıq bütün dərslərin, bütün çalışmaların, bütün bəndlərin izahı verilməklə kanalımda olacaq. Sizlər də bu cür video dərslərin davamını görməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək bizə dəstək olmağı unutmayın və bizləri izləməyə davam edin. İndi isə çox uzatmadan keçək dərsimizə. Mövzumuz hissəsinə görə ədədin tapılmasıdır. Bunun əvvəlki siniflərdə və dərslərimizdə biz ədədə görə hissənin tapılmasını keçmişdik. Bu gün isə hissəyə görə ədəd tapırıq. Hissəsinə görə ədəd tapmaq üçün araşdırma tapşırığına baxaq. 5/3 hissəsi 327 olan ədədi tapaq. Ədəd 5 yerə bölünüb, 5/3 hissəsi götürülüb və həmin 5/3 hissə 327-yə bərabərdir. Bunun üçün nə edə bilərik? 5də 3 hissəsi 327 olan ədədi modelləşdirdik. Modelləşdirmədən sonra gördüyümüz kimi 327 ədədi 3 bərabər hissəyə bölünsə, hər hissəni 109 tapırıq. Necə? 327-ni böldük 3-ə, 3 bərabər hissəyə bölünüb, gördüyünüz kimi. Oldu 109. Cəmi 5 hissə olduğuna görə 109-u da 5-ə vurduq, 545 aldıq. Hər hissə 109 olsa, 5 dənə də hissə var. 545 alınır. Burdan belə bir e, qayda gəlir fikrimizə. Hissəyə görə ədədi tapmaq üçün ədədi hissə göstəricisinin sürətinə bölüb məxrəzinə vurmaq lazımdır. Bəs bu e, Kəsrlərin vurulması və bölünməsi qaydasında necə ifadə olunur? Gəlin indi onunla tanış olaq. Hissəsinə görə ədədi tapmaq üçün verilmiş ədədi hissə göstərən kəsrə bölmək lazımdır. Kəsrlər bölərkən də kəsr tərsinə çevrilib vurulur və bayaq dediyimiz surətə bölüb məxrəcə vurmaq qaydası alınmış olur. Yəni dolayısıyla hissəsinə görə ədədi tapmaq üçün sadəcə ədədi hissə göstəricisinə hissə göstərən kəsrə bölmək lazımdır. Məsələn, 4-də üç hissəsi beş olan ədədi tapaq. Beşi 4/3-ə bölürük. Bu zaman 5 olduğu kimi qalır, 4/3 tərsinə çevrilir və vurulur. Surət surətə vuruldu, 20 məxrəcçi də qaldı 3. 20-nin içərisində 3.6 dəfə yerləşdi, 6 tam 3/2. Bir daha deyirəm, aşağı siniflərdə biz ədədə görə hissəni və hissəyə görə ədəd taparkən deyirdik ki, Hissəyə görə ədədi tapanda ədədi hissə göstəricisinin surətinə bölüb məxrəcinə vurmaq lazımdır. Bu gün isə biz kəsrlərin bölmə qaydasını öyrəndiyimizə görə artıq sadəcə hissəyə görə ədədi tapanda ədədi hissə göstəricisinə hissə göstərən kəsrlə bölməyimiz kifayətdir. Bölmə qaydasını bildiyimizə görə tərsinə çevirib vurub cavabı tapa biləcəyik. İndi uşaqlar gəlin keçək öyrəndiklərimizi misal hələndə tətbiq edək. Görək hələndə öyrəndik. 1-ci sualımızda cümlələri tamamlayın. Ədədin yarısını tapmaq üçün ədədi Gəlin o cümlələri yazaq. Nömrə 1. A bəndi. Ədədin yarısını tapmaq üçün Sizcə ədədin yarısı nə deməkdir? 1/2 Yəni ədədin yarısını tapmaq üçün ədədi ədədi 1-ə vurmaq və ya ədədi 1/2-ə vurmaq və ya 2-yə bölmək lazımdır. 1/2-ə vurmaq və ya 2-yə bölmək lazımdır. Niyə bunu belə yazdık? Məsələn Ədədimiz 10 olsun. O nədədənin yarısını tapmaq üçün 2-yə bölürük. Bunu hamımız bildik. 5. Bəs kəsrlə necə ifadə edəyərik? O nədədənin yarısı 1/2-dir deməkdir. Ədədin hissəsini də 1/2 hissəsini də tapmaq üçün elə ədədi 1/2-ə hissə göstəricisinə vurmaq lazımdı. B bəndi. Ədədin 1/4-ünü tapmaq üçün ədədin 4-də 1-ini tapmaq üçün ədədi ədədin 4-də 1-i 4-də 1 hissəsidir. Yəni nədən də hissəsini tapanda 4-də 1-ə vurmaq lazımdır. Vurmaq, digər tərəfdən və ya 4-ə bölmək lazımdır. Keçdik C bəndinə. Ədədin 0.1-ini tapmaq üçün ədədi 0.1-ə vurmaq və ya ona bölmək lazımdır. 0.1-ə vurmaq və ya 10-a bölmək lazımdır. İndi keçək çəbəndinə. Ədədin 1/10-unu tapmaq üçün ədədi 1/10-a vurmaq və ya 100-ə bölmək lazımdır. yüzdə 1-ə vurmaq və ya 100-ə bölmək lazımdır. Bərləkliklə bizə deyilən bəndlərin hər birini bu şəkildə tamamladıq. Bir daha deyirəm, ədədin hər hansı hissəsini tapmaq üçün ədədi hissə göstəricisinə vurmaq lazımdır. İndi isə keçək ikinci çalışmamıza, nömrə 2. Evin plandakı ölçüləri həqiqi ölçülərinin 20-də 1 hissəsini təşkil edir. Qapının plandakı hündürlüyü 15 sm olarsa, həqiqi hündürlüyü nə qədərdir? Yəni 20-də 1 hissəsi 15 sm olan qapının həqiqi ölçüsünü tapmalıyıq. Bunun üçün ədədi hissə göstəricisinə bölmək lazımdır. Birinci ədəd olduğu kimi qalır, ikinci kəsr tərsinə çevrilir və vurulur. 15-i 20-yə vuranda 300 santimetr bu da bizə verir 3 metr. Deməli qapının həqiqi ölçüsü, həqiqi hündürlüyü 3 metrdir. Mən şərtini yazmadım, siz şərtini də dəftərlərinizə yazarsınız. Keçə üçüncü çalışmamıza nömrə 3. Çana 45 litr su tökdülər və bu onun 4/3 hissəsini tutdu. Çən nə qədər su tutur? 45 litr su çənin 4/3 hissəsidir. Yəni 4/3 hissəsi 45 olan ədədi tapmalıyıq. Bu çənin ümumi su tutumunu göstərəcək. Bunun üçün ədədi hissə göstəricisinə bölmək lazımdır. Bölünən olduğu kimi qalır, bölən tərsinə çevrilir və vurulur. 45 3-ə ixtisar getsə 1, 3-ə ixtisar getsə 15. 15-i də 4-ə bursam 60 bölək 1 = 60 L. Sən ümumilikdə 60 L su tutmuş olursan. İndi isə keçəcək 4-cü çalışmamıza, nömrə 4. Dükana gələn meyvənin 20-də 17 hissəsini satdılar ki, bu da 340 kq idi. Dükana nə qədər meyvə gəlmişdir? Dükana gələn meyvələrin 20-də 17 hissəsi 340 kq-dır. Ümumi meyvələrin kütləsini tapmaq üçün 20-də 17 hissəsi 340 kq olan ədədi tapırıq. Ələ qısa şərtlər yaza bilərsiz özünüz üçün. Bunun üçün də götürürük 340-ı bölürük hissə göstəricisinə. Hissəyə görə də taparkən ədədi hissə göstəricisinə bölmək lazımdır. Bölünən olduğu kimi qalır, bölən tərsinə çevrilir və vurulur. 17-yi ixtisar getsə 1, 17-yi ixtisar getsə 20, 20-nin də 20-yə vursaq 400 kq. Deməli, mağazaya gətirilən ümumi meyvənin kütləsi 400 kq imiş. İndi isə keçək nömrə 5-ə. Samir divarın 7-də 2 hissəsini 3 saata boyadı. O, həmin sürətlə bütün divarı neçə saata boyayar? 7-də 3 hissəsi 3 saata boyuyur. Biz e, bütün divarı neçə saata boyadığını tapmaq üçün 3-ü üçü sata boyadı. 3-ü götürüb 7-də 3-ə bölürük. Bölünən qalır, bölən isə tərsinə çevrilir və vurulur. 3 dəfə 7, 3-lə 3 ixtisar getdi. Daha doğrusu burada 3 yox, 7-də 2 hissəsidir. 7-də 2. Bu da 2/7. 3 də dəfə 7 21/2. 21'in içinde 2 neçə dəfə yerleşir? 10 tam. 10 tam 2'de 1 saata. Bütün divarı boyayar. Geçik 6. çalışmamızda nömrə 6 abendi. 140 bölək 9da 7 kimi həll ediləcək məsələ tərtib edin. Deməli, hər hansı bir cəmiyyətin 9da 7 hissəsi 140-dır. Biz belə bir məsələ tətbiq etməli, ə, tərtib etməliyik. Yaza bilərik ki, mağazaya gətirilən şəkərin, mağazaya gətirilən şəkərin 9.7 hissəsi satıldı və bu ə satıldı və bu da 140 kq idi. Bir daha deyirəm, mağazaya gətirilən şəkərin 9/7 hissəsi satıldı və bu da 130 kq idi. Mağazaya nə qədər şəkər gətirilib? Həll etmək üçün də götürüb 140-ı bölməliyik. 9 da 7-yə. 140-ı vururuq 9a 7-nin tərsinə, 7də 9-a. 7-ni ixtisar getsə 1, 20. 20-ni də 9-a vursaq 180 kq məhsul gətirilmiş. İndi isə keçək B bəndinə. B bəndinə uyğun məsələ tərtib edək. Hər hansı kəmiyyətin 0.3 hissəsi 300 etməlidir. Belə bir misal quraq. Nərgiz Əmək haqqının 1.3 hissəsini xərclədi. 2 Bu da 300 manat idi. Nərgizin aylıq əmək haqqı neçə manatdır? Bu tərtdə yənsəm daha yaxşı olar. Neçə manatdır? Belə bir məsələ tərtib etdik, həlli də olacaq. 300 bölək 10.3. 10.3 hissəsi 300 olan ədəd tapmaq üçün 300-ü hissə göstəricisinə bölmək lazımdır. 300 vurax 3də 10, 3-ə ixtisar getsə 100, 100-ü də 10-a vuranda 1000 manat. Təxmini belə bir məsələ qurduq. Siz fərqli formada da məsələ qura bilərsiniz bu arada. İndi isə keçək 7-ci çalışmamıza, nömrə 7. Cədvəldə Nail, Samir və Hüseynin Gördükləri işin müqabilində aldıqları məvacibin miqdarı verilmişdir. A bəndi. Hüseyn neçə manat pul almışdı? Hüseynin tam məvacibi 400 manatdır, amma 400 manatın 5/3 hissəsini alır. Eee, deməli, tam məvacib 400 manatdır, 400 manatın 5/3 hissəsini alır, aldıqları pulu hesablayaq. Tam məvacib 400 manatdsa, 400 manatın 5/3 hissəsini alırıq. Ona görə ədədin hissəsini tapan dədəli hissə göstəricisinə vururuq, bərabərdir. 400-ü 5-ə böləndə 1, burada da 80. 80-i 3-ə vurduqda 240 manatını alır. Yəqin ki vergi falan da çıxılır. Hüseynin tapdıq, B bəndidir. Samirin tam məvacibi nə qədərdir? Samirin tam məvacibinin nə qədər olduğunu bilmirik amma 6-da 1 hissəsinin 100 manat olduğunu bilirik. 6-da 1 hissəsi 100 manat olan ədədi tapırıq. Bunun üçün ədədi hissə göstəricisinə bölmək lazımdır. 100 vuraq 1-də 6, tərsinə çevirdik vurduq. Bu da 600 manat edir. Deməli Samir 600 manat məvacib alır. C bəndi. Nailin tam məvacibinin hansı, Nailin tam məvacibinin hansı hissəsini almışdır? Nailin tam məvacibi 360 manatdır, amma o 120 manat alıb. Buna görə 120 manatın 360 manatın hansı hissəsini olduğunu tapmalıyıq. Yəni 120-ni 360-a bölməliyik. Bir ədəd digərinin neçə faizini tapmaq üçün həmin ədədləri bir-birinə bölmək lazımdır. 120 ixtisar getsə 1, 120 ixtisar getsə 3. 3-də 1 hissəsi. İndi isə keçək digər çalışmamıza, nömrə 8. Qatar 44 kilometr getdikdən sonra yolun 11-də 7 hissəsi gedilməmiş qaldı. 44 kilometr getdikdən sonra yolun 11də 7 hissəsi gedilməmiş qaldı. Qatarın gedəcəyi bütün yolun uzunluğu nə qədərdir? İndi diqqətlə bu hissəyə baxırıq. Qatar 44 kilometr getdi, amma baxıb ki, hələ 11də 7 hissəsi gedilməmiş qalıb. Neçə hissəni getdiyini tapmaq üçün yol bütövdür, vahiddir. Onun 11də 7 hissəsini çıxırıq, bərabərdir 11də 11 çıxaq 11-də 7. Bu da bizə verir 11-də 4 hissəni gedib. Gedib və bu neçə kilometrdir? 44 kilometrdir. İndi ona görə biz 11-də 4 hissəsi 44 kilometr olan ədəd tapırıq. Ədədi hissə göstəricisinə bölürük. 44 vuraq 4də 11. Tərsində 44-nə 4 ixtisar getsə 1, burada da 11. 11-i 11-ə bırsak 121 km. Ümumi yol nə qədər kilometr imiş? 121 km imiş. İndi isə keçək 9-cu çalışmaya, nömrə 9. A bəndi. Stəkan 200 milli süd tutur. 160 millili süd stəkanının hansı hissəsini doldurmuşlar? 160 millili 200 millinin hansı hissəsini tapmalıyıq? 160 bölək 200 bərabərdir. 4-ə ixtisar getdi, 40-a ixtisar getsə 4, 40-a ixtisar getsə 5. 5/4 hissəsini 5.4 hissəsini doldurur. İndi B bəndinə baxaq. İnsan sutkanın 8 saatını yatır. O sutkanın hansı hissəsini oyaq qalmış olar? 1 sutka bilirik ki 24 saatdır. 1 sutka 24 saatdır. 8 saatını yatıbsa 24-dən 8-i çıxsaq oyaq qaldığı saatları taparız. 16 saat. Və oyaq qaldığı saat ümumi sutkanın hansı hissəsi olduğunu tapmaq üçün oyaq qaldığı saati ümumi sutkanın ifadə etdiyi saata bölürük. 8 ixtisar getsək ki, 8 ixtisar getsə 3. 3 də 2 hissəsini oyaq qalır. Və burada biz yatdığı hissəni də tapa bilərik. Bir günümüz 24 saat olduğuna görə 8 saatını yatır. 8 saat ixtisar getsə 1/3 hissəsini yatar. Deməli, bir günün, bir sutkanın 2/3 hissəsini ayaq qalır, 1/3 hissəsini isə yatır. İndi isə keçək 10-cu çalışmamıza, nömrə 10. Kitabın 208 səhifəsi var. Şagird 1-ci gün onun 1/4 hissəsini, 2-ci günsə qalanın 3/4 hissəsini oxudu. 1-ci gün kitabın 1/4 hissəsini oxudu. Gəlin tapaq görək 208-in 1/4 hissəsi neçə verir bizə. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstəricisinə vururuq. Dördü ixtisar getsə 52. Dördü ixtisar getsə 1. 52-ni də 1-ə vuranda 52 səhifə. 1-ci gün 52 səhifə oxudu. 2-ci gün 2-ci gün isə qalanın 4-də 3 hissəsini oxudu. 2-ci gün isə qalanı tapmaq üçün 208-dən 52-sini çıxıram, 156 səhifə qaldı və bunun 4/3-ünü oxuyur. Gəlin yenə də 156 səhifənin 4/3-ünü tapaq. 156 * 4/3. Ədədin hissəsini tapmaq üçün ədədi hissə göstəricisinin məxrəcinə bölürük. 4-ə bölsək 1, 4-ə bölsək 3 dəfə 12. 36-nın içində də 9. 39. 39-u 3-ə vuraq. 3 dəfə 9 27, 2 yadda. 3 dəfə 9 2 dəyə 11, 111 səhifə. 111 səhifədə ikinci gün oxunmuş oldu. Kitabım oxunmamış, neçə səhifəsi qaldı? Oxunmamış neçə səhifə qaldığını tapmaq üçün 156-dan da 117-sini çıxmalıyam. Yazırıq qaldı, bərabərdir. Qalan kitabların səhifəsini tapmaq üçün 156-dan 117-sini çıxmalıyıq. Bu da bərabərdir 6-dan 7 çıxmaq olmur. 16-dan 7 çıxanda 9, 4-dən də 1-i çıxanda 39 səhifə. Deməli 39 səhifə qaldı. Keçəyön 11-ci çalışmamıza nömrə 11. Bir məktəbdə 6-cı sinif şagirdlərinin sayı 120 nəfər, ikincisində bunun 1/2 hissəsi qədər, üçüncüsində isə 1-ci və 2-ci məktəbdəki şagirdlərin sayının fərqinin 5/3 hissəsi qədərdir. Hər məktəbdə olan 4-cü sinif şagirdlərinin sayını müəyyən edin. 1-ci məktəbdə 120 nəfərdir. 2-ci məktəbdə İkinci məktəbdə bunun 1/2 hissəsi qədər, yəni 120-nin 1/2 hissəsi qədərdir. Bunun üçün 120-ni 1/2-ə vurmalı olduğun ədədin hissəsinə təbəqədə ədədi hissə göstəricisinə vururuq. 2 ixtisar getsə 1, 2 ixtisar getsə 60. 60-ı da 1-ə vursaq 60 nəfər. Gəcək e, ikinci məktəbi tapdıq, üçüncü məktəbdə 3-cü məktəbdə isə 1-ci və 2-ci məktəbdəki şagirdlərin sayının fərqinin 5/3 hissəsi qədərdir. 1-ci sayının fərqini tapaq. 120 - 60 vuraq 5/3. Bir daha diqqətli olaq. 3-cü məktəbdə isə 1-ci və 2-ci məktəbdəki şagirdlərin sayının fərqi 120 - 60 və 5/3 hissəsi qədərdir. 120-dan 60-ın çıxanda 60 qalır. 60-ı da 5-dən 3-ə vuranda 60 5-ə bölünəndə 12 qalır. 12-ni 3-ə vuranda 36 nəfər şagird olduğunu tapırıq. Bunları da qeyd etdik. Hər məktəbdə olan 5 6-cı sinif şagirdlərinin sayını müəyyən edim. 1-ci məktəbdə 120 dənə şagird olduğunu tapdıq. 2-ci məktəbdə 60 şagird, 3-daha doğrusu 1-ci məktəbdə 120 şagird düzləri vermişdi. 2-ci də 60 nəfərin olduğunu tapdıq, 3-cüdə isə 36 nəfər 6-cı sinif şagirdinin olduğunu tapdıq. İndi isə keçək 12-ci çalışmamıza, nömrə 12. Tərkibində qızıl, mis, qalay və dəmir olan ərintinin kütləsi 600 qramdır. Qızıl və misin Mis ərintinin 3/2 hissəsini, qızıl və qalay 4/3 hissəsini, qızıl və dəmir 5/3 hissəsini təşkil edir. 1-ci ərintinin kütləsini yazaq. Ərintinin kütləsi 600 qramdır. Qızıl və mis Qızıl və mis ərintinin 3/2 hissəsini təşkil edir. Buna görə 600-ün 3/2-sini tapmalıyıq. 600-ü vurdum 3/2-yə. 6 üç ixtisar getdi 1, burada da qaldı 200. 200-ün də 2-yə vuranda 400 qram. Qızıl və misin 400 qram olduğunu tapdıq. Sonra qızıl və qalaq. Qızıl və qalaq Alıntının 4/3 hissəsini təşkil edir. 600 * 4/3. 4-ə gedəndə 150, 150-nin 3-ə vuranda 450 qram. Bunu da hesabladıq. Qızıl və dəmir. Qızıl mis, qızıl qalay, qızıl və dəmir. Qızıl və dəmir 5/3 -də hissəsini təşkil edir. 600 vurdum 5/3-ə. 605-i ixtisar edəndə 120, 120-ni 3-ə vuranda 360 qram. İndi isə biz hər bir ərintinin qızılın, qalayın, misin ayrı-ayrı kütləsini tapmalıyıq. Bunun üçün neyə? Tam sistem modelindən istifadə eləyək. Burda verilən kütlələri cəmləyirəm. Qızıl, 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 3 dənə qızıl var. Ayırlıqda mis, qalay, dəmir. Mis, mis üstə gələk qalay, üstə gələk dəmir. Bərabərdir. Bunları da cəmləsək 850 üstünə də 300 360 gəlsəm bizə verəcək 1210 qram ərinti. 1210 qram ərinti verdi. İndi bu Burda bir şeyə diqqət eləyirik. Ümumi ərintlərin tərkibində qızıl, mis, qalay, dəmir var idi. Onları bir qruplaşdıraq. Qızıl, mis, qalay, dəmir. Bu üçü bir yerdə 600 qram idi. Onda qızıl + gələk qızıl + gələ 600 = 1210 qram. 1210 qramdan 600-ü çıxıb 2-yə bölsək qızıl tapmış oluruq qızıl bərabərdir 1210 - 600 / 2. Niyə? 2 dənə qızıl var idi burada. Çıxanda bizə verəcək 610. 610-un da yarısı 305 qram. Qızıl 305 qram oldu. Sonra ayırayaq da misi tapmaq üçün, misi tapmaq üçün 400-dən 305 qram çıxıram. Mis bərabərdir 400 - 305. O da bizə verir 95 qram. Sonra qalay. Qalay tapmaq üçün 450-dən 305-i qızıl çıxmalıyam. 450 - 305. E, bu da bizə verəcək 145 qram. 145 qram. Dəmir tapmaq üçün isə, dəmir tapmaq üçün 360-dan qızılın kütləsini çıxmalıyıq. 360 - 305 = e, bu da bizə verəcək deməli neçə qram? 55 qram. 55 qram. Beləliklə, ilk öncə qızılın kütləsini tapdıq 305 qram, sonra misin kütləsini tapdıq 95 qram, qalayın kütləsini tapdıq 145 qram. Dəmirin kütləsini tapdıq 55 qram. İndi isə keçək 13-cü çalışmamıza, nömrə 13. İdman zalının paltar dəyişmə otaqlarının sahəsi 90 kvadrat metrdir və bütün və bu bütün zalın 7/2 hissəsini təşkil edir. Zalın bütün divarı 15 metr e, olarsa Digər divarların uzunluğunu tapın. Deməli, paltar dəyişmə otaqları budur və bütün zalın 7/2 hissəsini təşkil edir. Öncə biz bütün zalın sahəsini tapmaq üçün 7/2 hissəsi 90 olan sahəni tapmaq tapmalıyıq. 7/2 hissəsi 90 metr kvadratı olan sahə Bunun üçün 90-ı 72-yə bölürük. 90-ı 72-nin tərsinə vururuq. 2 ixtisar getsə 45, 45-i də 7-yə vursaq 7 dəfə 5 35, 3 yadda, 7 dəfə 4 28, 3 də yadda 31 metr kvadratı bu zalın ümumi sahəsidir. Zalın ümumi sahəsi verilib, zalın bir divarının uzunluğu verilib 15 metr. Enini və yaxud digər uzunluğunu tapmaq üçün sahə bilirik ki, eni vuraq uzunluğa hasilinə bərabərdir. A vuraq B. Sahə 315 verilib, A 15 verilib, B-ni tapmalıyıq. B-ni tapmaq üçün biz 315-i bölməliyəm 15-ə. 31-in içində 2 dəfə, 15-in içində 1 dəfə. 21 metr. Zalın eni verilmişdi 15 metr, uzunluğunun isə 21 metr olduğunu biz təyin etdik. Bənailiklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür eləyirəm. Bu cür video dərslərin davamının gəlməyini istəyirsinizsə kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidi ilə hər birinizə dərslərinizdə uğurlar arzu edirəm.